suallarımıza zəhana. Deyir hansı bənddə qeyri-müəyyən təsirlilik halda olan söz yoxdur. El 1 olsa, qələmizə götürək. El 1 olsa, dağı oynadar yerindən. Nəyi? Gördüz, felin yanında gəldi, nə sualına cavab verdi. Ancaq biz buna ıl şəkildə artıra bildik. Deməli nədir? Qeyri-müəyyən təsirlilik halda olan sözdür. Gün batandan sonra Otağı süpürməzlər, nəyi süpürməzlər? Otağı süpürməzlər. Bu da qeyri-müəyyən təsirlik haldında sözdür. Biri sazı dilləndirər, biri sazı dıngıldadır. Hər ikisi nədir? Müəyyən təsirlik haldadır. Görürsüz, şəkilçiləri yanındadır. Cəmimiz olur ceybəndə. Burada qeyri-müəyyən təsirlikdə olan söz yoxdur. O ləkəni götürməz deməkdir burada. Mədəni təmsiləməyin ən yaxşı üsulu kartof suyunu içməkdir. Görürsüz, bunu da artıra bilərəm. Aha. Hansı cümlələrdə fərqləndirilmiş sözlər omonimdir? Əsər sözü bir hansısa əsər mənasında, məsələn, Cəfər Cəbbarlının nokta ilə oğlu əsəri. O mənada bir də ki, əsər əlamət, yəni iz, nişanə mənasında bir-birinə qarşı omonimdir. 1 olacaq bir, əsər müəllifi, biri də olacaq 3 E, i̇ndi qorxudan əsər qalmamışdı, yəni əlamət qalmamışdı, iz qalmamışdı deməkdir. B bəndidir. Hansı cümlələrdəki o bəvəzliyindən sonra qoyulmuş vergül səhvdir? Aha, baxaq görək hansıdır. E, necədir, füsünkardır, nə yerlərin təbiəti, hansı yerlərin, o yerlərin. Artıq burda nə oldu? Təyin edici funksiyasındadır və özündən sonra vergül olmaz. Aha, biri-bir. 1-ci sinifə gedir kim o doğrudur vergül olmalıdır. O səninlə uzun illərin yoldaşıdır. <coughs> Ondan sonra nə gəlib burada sən əvəzliyi gəlib əvəzlik gələndə biz bilirik ki, vergül qoymaq olmaz. Aha, 1 3 olacaq. Arkən nədir? Feli bağlama şəklisidir. Feli bağlama gələndə də vergül qoya bilməzlik. 1-i də 4. 1 3 4 D bəndi. 5-də isə doğrudur bu yeni məlum yeni məlumatdır. Nə? Nə bu? Bundan sonra da isim gələ bilər. Çağdaş sözünün leksik təhlilinə bağlı səhifə istəyir bizdən. Sinonimi var, bəli, yeni sözüdür. Antonimi var, bəli, köhnə. Aha. Leksik mənası müasir deməkdir, doğrudur. Köhnəlmiş sözdür. Xeyr, çağdaş sözü istifadə etdiyimiz sözlərdən də müşlək sözlərdən də köhnəlmiş söz deyil. Amonium kimi işlənə bilməz, doğru dişlənə bilməz. Hansı cümlədə fikrin təsirli ifadə olunmasına kömək edən söz işlənməmişdir? Aha, burada bəli var. Nədir? Təsdiq ədadıdır. E, i̇şlənib burada. Qoy həmişə anam olsun, qoy burada nədir? Ədaddır. E, təsirli ifadəyə kömək eləyir. Hoşuna gəldi mi? Sual ədadıdır. Aha, görüm səni 100 yaşayasan, ədatdır. Götürdüklərini yerinə qoy. Qoy cümlənin sonunda gəlibsə, artıq burada nədir? Fel funksiyasını daşıyır. Cümlənin əvvəlində gəlsəydi, ancaq nə olacaqdı? Ədat olacaqdı.